Prezident Eləliyevin İraq prezidenti Əbdülətif Cəmal Rəşid ilə təkbətək -tək görüşü keçirilib. Dövlətimizin başçısı İraq prezidentinin Qoşulma Mərakeatının zirvə toplanntısı çərçivəsində Azərbaycan səfərinə və keçirdikləri görüşü məmnuniyyətlə xatırladı. İraq prezidentinin ölkəmizə ilk dəfə rəsmi səfərə gəlməsindən məmnunluğunu bildirən Prezident Eləliyev bu səfərin və səfər zamanı aparılacaq müzakirələrin ölkələrimiz arasında əlaqələrin daha da inkişafına mühüm töhfə verəcəyinə əminliyini ifadə etdi. Dövlətimizin başçısı iqtisadi ticarət Elmi, texniki və mədəni əməkdaşlıq üzrə birgə komissiyanın yaxın vaxtlarda İraqda iclasının keçiriləcəyini və onun iqtisadi-ticarət əlaqələrinin daha da genişlənəcəyində mühüm rol oynayacağını dedi. İraq prezidenti Azərbaycanla əlaqələrin daha da inkişafında əzimli olduqlarını vurğuladı. Səfər çərçivəsində imzalanacaq sənədlərin əlaqələrimizin genişlənməsinə böyük töhfə verəcəyini bildirdi. Görüşdə ölkələrimizin beynəlxalq təşkilatlar çərçivəsində daim bir-birinin mövqelərini dəstəklədiyi məmnunluqla vurğulandı. Azərbaycanın və İraqın işğaldan əziyyət diyi. Amma bu vəziyyətlərin keçmişdə qaldığı qeyd edildi. Söhbət zamanı ölkələrimiz arasında iqtisadi, энерgetika, mədəniyyət, elm, təhsil və turizm sahələrində əməkdaşlıq məsələlərinin inkişafı üçün əlverişli imkanların olduğu bildirildi.